Sirs, am I very much with you? Menno, guardian. Your minister, this is Dasha. Gəh sağımdan, gəh solumdan keçirsin. İlişmirəm ayaqla, ərimişəm, bax, qoca qalmış. Hər dəngəli, gəh başından, gəh olumdan keçirsin. Bir daş altda, bir daş üstə qoyursun. Qozun sanmışım. Altındakı o daş mənəm, qalmaqdır. Düşünürsən, bir zamanlar bu ansız başımda mən gəlib danışmıram namazımda, namazımdakı biri kimi hazırlanmış şan, yolduz, əki sürəm, barışmıram bir dəlinin beyni kimi vurulmuş şan, yolduz, sənələyib danışmıram, əmək yox. Kör gözündə iyilənən bəbək kimi mahlı qalmışım. Yorulmuşsun. İlan başı əzək kimi ayağını altta vur əzirsən. Gəl qalmələk, qatil qalmələk. İnsanları qırmaq üçün bir zərbələ qopaq görək. Tərpət yeri, tərpət göyü, qara kapsun, daş öləsin. Qalmışlar, əzilmişlər, olanmışlar.